Rusiyanın Ukraynaya hərbi müdaxiləsi nəticəsində daha bir idmançı dünyasını dəyişib. Bu, kickboksing üzrə Ukrayna çempionu və Dünya Kubokunun gümüş mükafatçısı Yevgeni Zonyevdir. O, Çerniqov şəhərindəki atışma nəticəsində dünyasını dəyişib. ABŞ Rusiyadan neft, qaz və kömürün idxalına tam qadağa qoyub. APA-nın BBC istinadən verdiyi xəbərə görə, ABŞ prezidenti Joe Biden bununla bağlı qərarı təsdiqləyib. Biden'in sözlərinə görə bu addım Rusiyaya daha bir güclü zərbə vuracaq. Biz müharibənin subsidiyalaşdırılmasının bir hissəsi olmayacağıq, deyə ABŞ lideri bildirib. Qaz qiymətlərinin artması ilə bağlı artan qorxulara baxmayaraq, bu addım ABŞ-da geniş siyasi dəstəyə malikdir. Ukraynanın Çerniqov şəhəri uğrunda şiddətli döyüşlər gedir. Şəhərdə yerləşən körpü partladılıb. Döyüşlər zamanı ağır artilleriyadan əlavə kiçik çaplı silahlardan da istifadə edilir. Ukraynada yaşayan keçmiş məhkəmə sədri Azərbaycanlı Sadiq Tağıyev bildirib ki, şəhərin müdafiəsində əhali və müdafiə qüvvələri iştirak edir.